Salam, kanalımıza hoş geldiniz. Bugün sizinle dadı çok mühteşem olan, pişirmeden hazırlayabileceğiniz mini pasta reseptini bölüşmek istəyirik. Eğer videomuzu beğenseniz, beğen düğmesine basmağı ve abone olmağı unutmayın. Bunu hazırlamak için bize lazımdır 2 adet şokolad, 1 stekan süt, 1 adet krem şanti, 2 xörək qaşığı kakao, biraz badam ve biraz fındık ve 2 adet petibur piteyni. Evvelce soyuq südümüzün üzerine krem şantimizi əlavə edib mikser vasitəsilə köpürənə qədər çalırıq. Bu şekilde olur. Daha sonra ise peçenyamızı rahat bir kabın içerisine alıp istediğiniz bir şeyle balacalaşana kadar ezerek hırdalayarak. Hırdalanan peçenyalarımızın üzerine badamımızı, fındığımızı ve kakaomuzu əlavə edirik. Qazın üzərinə su içərisində olan bir qab qoyuruq. Su vannası hazırlayırıq şokolad üçün və üzərinə bir şuşa qab qoyuruq. Şokoladımızı içərisinə əlavə edib əridirik. Üzərinə biraz yağ və biraz duru olması üçün isə süd əlavə edirik. Və əriyənə qədər, qarışana qədər qarışdırırıq. Daha sonra qarışdırmaq üçün isə iri bir qaba alırıq. Və bayaq hazırladığımız isti şokoladımızı bu peçenilərimizin üzərinə əlavə edəcəyik, qarışdıracaq. Daha sonra isə bir keks qabımızın içərisinə salafan keçirdirik. Streç salafanı və qarışdırdığımız bu peçeni qarışımını içərisinə əlavə edirik, üzərinin salafanla örtürük, soyuyana da ki 20 dəqiqə və yaxud yarım saat soyuducuda saxlayırıq. Soyuducudan çıxartdıq, hazırdır, gördüyünüz bu şəkildə olur, çox-çox gözəl olur, çox dadlı olur. Bu tortu əminim ki, hər kəs çox bəyənəcək, çünki çox-çox dadlı olur. Daha sonra isə biraz saxladığımız şokoladımızı bəzək üçün üzərinə əlavə edirik. Hər yerinə bərabər şəkildə yaydıqdan sonra isə krem şantimizi salafanımızın içərisinə alaraq gül formasında bəzəklər vururuq üzərinə. Sizə göstərmək istədiyimiz bu qədər idi. Əminəm ki, bunu bişirsəniz çox bəyənəcəksiniz. Çünki bizim evdə hər kəs çox bəyəndi. Əgər hazırlasanız, bizimlə rəylərdə bölüşməyi unutmayın. Sağ olun, gələn videolarda görüşmək üzərə.